Salam hörmətli izləyicilər, mən Sadiqov Dilavər iş adamı. Bugünkü qonağımız Emin Qulu, Emin müəllim. Xoş gördük. Xoşunuz olsun. İstərdim ki, özünüz barədə izləyicilərimizə məlumat verərdiniz. Mən Emin Qulu, 45 yaşındayım. Adətən, yəni, ümumiyyətlə, bu ölkədə məni çox dil bilən insan kimi tanıyırlar, yəni 25 dil bilən bir insan kimi. Xüsusilə də istədiyin, yəni 20 gündə istədiyin dil proyektinin sahibiyəm. Amma əsas məşğuliyyətim deyil bu. Bundan başqa həm yazıçıyam, həm rəssam, həm film rejissoruyam. Xüsusilə ingilis dilli filmlər çəkirik. Bundan başqa, yəni həm də ölkədə böyük formatda serialların hazırlanması ilə məşğul oluruq. Belə, bir də musiqiçiyəm. Çox gözəl. Şad oldum. Olsun. Bilmək istərdim ki, 25 dildə necə insanları öyrədə bilirsiniz, özünüz necə yadda saxlaya bilirsiniz. Kadr arxasında bir suallar da verdim, Çin dili haqqında gördüm, mükəmməl ləhcə ilə danışdınız. Bunları necə öyrədə bilirsiniz yaxın müddətdə? Ya, ümumiyyətlə, yəni dünyada son 50 ildə şəxsi inkişaf mövzusu çox önəmli bir fenomendir. Yəni bizim ölkədə sadəcə olaraq biz sonradan bu şeylərə başlamışıq fikir verməyə və bunlarla məşğul olmağa. İnsan ümumiyyətlə çox şeyi özü də bilmədən bacarır. Amma sanki idraklı şəkildə bundan xəbəri yoxdur. Yəni idrak etmir bunu. Yəni insanın özünün də bacardığını bilmədiyi bir çox şeylər var. Yəni amma əslində hər bir sahənin qısa müddət öyrənmək olar. Məsələ düzgün alqoritmlə asıldı. Yəni bu gün baxın, öncələr bir çox sahələr istehsal sahələrinin özündə yəni bugünkü kimi deyil istehsal. Bugün nə dərəcədə keyfiyyətli, daha sürətli müxtəlif sahələrdə istər tikintisi olsun, istər və yaxud da geyim istehsalında və s. Yəni 20-30 il bundan qabaqla bugün arasında çox böyük fərq var. Qabaq illərlə binalar tikilirdi, amma indi bir ilə tikilib bitir, yəni normalda. Səbəb nədir? Düşüncə dəyişib. Hər şey düşüncədə, alqıdadır, yəni alqılama fərqli olmalıdır. Normalda götürəndə isə hər bir dil, insanlar şişirdilər dil, güvənədir ki, dil hər bir əşya haqqında 4 əsas təməl fikirdir. O təməl fikir 3 əsas cümlə quruluşunda və 3 zamanda öyrənilir və ondan sonra onun treyningi, yəni məşqlər başlayır. Ümumiyyətlə, dil düz biraz məcaz səslənəcək, beyinlə deyil, reflektor olaraq, bədənlə öyrənilir. Yəni dil orqan olaraq, yəni onun məşqidir, beynin məşqi deyil bu. Yəni dil öyrənməyə mən idman kimi baxıram. Yəni illərlə sınaqdan keçirdərək bu yerə gəlib çıxmışam. Yəni bunu kitabdan oxuyub bu səbəbdən nəticəyə gəldim deyil. Bu şeyləri praktikadan keçirtməsəydim bu yerə gəlib çatmazdım. 17 yaşından dillərlə məşğulam. Düzdür, bu qədər çox dil biləcəyimi çox düşünməmişdim. Həvəsim də yox. Yəni həvəsim deməyim. Yəni elə bir baxışım yox idi ki, bu qədər çox dil öyrənməyə həvəsinə düşərəm. Amma bunun müxtəlif səbəbləri var. Məsələn, bəzi dilləri musiqiyə görə öyrənmişəm, bəzi dilləri deyək, bilgi toplamaq üçün məcbur idim internet səhifələrində müxtəlif dillərdə material oxumağa və s. Yəni səbəblər müxtəlifdir belə. O ki, qaldı 20 gündən istədiyim dil proyekti, bu sınaqdan keçmiş bir şeydir və nəticəsində verir və ölkəmizin bir sıra qabaqçılı insanlarına bu proyektlə dərs demişim. Bir də söz soruşmaq istəyirəm, xüsusi tələbələriniz varmı? Gəlsin burada 20 günə, 25 günə öyrənsin və yaxud da indi, 20 günə, bəli. Hə, indiki zamanda bizim xarici ilə əlaqələrimiz çox olur. Bəzi biznes, bəzi məhsul, həkimlərə lazım olur ki, tez bir ayın ərzində öyrənsin, xaricdən istifadə edə bilsinlər. İngilis olsun, alman dili olsun və yaxud da fərq etməz. Mən hal-hazırda da yəni, bu dərsləri verirəm. Hələ mən xaricdən də tələbələrim var. Məsələn, azərbaycanlılar hansı ki Amerikada yaşayır, Hollandiyada yaşayır, İsveçrədə və s. Onlar da onlayn dərs alırlar məndən. Mən də bir nəfərəm də bunu çatdırdığım qədər dərslərimi deyirəm. Bir filmlə bağlı vurğulanmaq istəyirəm ki, sizin hədəfiniz hara qədərdir? Yəni ki, kino sayəsində. Bəli, bəli.
Kino sayesinde hedef deyəndə ki, bilirsiniz, yenə də xasiyyət öz rolunu oynayır. Yani 600'e yaxın yazdığım ssenarilərim var. Hamısı ingiliscədir. İki çox böyük serial ssenarim var. Biri 300 seriyadır, biri 400. Bunlar çox böyük seriallardır. Yani iri miqyaslı filmdir. Yani bugün bunun istehsalatı çox çətin olardı. Ona görə heç başlamadım. Ama ümumiyyətlə, uzun illər kino sahəsinin üzərində düşüncələr və araşdırmaların nəticəsində özümün yeni kino janrımı yaratmışam. Adını reality film qoymuşam. O seriallar o janrda olacaq. Tamamilə fərqli bir şeydir. Bugün dünyada yoxdur elə bir janr. Bundan başqa bir də ingilis dilli, yəni Azərbaycanın da dünyada kinosu olsun deyə ingilis dilli filmlər istehsalına başlamışıq. Bir böyük proyektim var, sadəcə olaraq ölkədə maliyyə tapa bilmədik. 2 ilə 200 film adlı proyektdir, çox böyük proyektdir. Çünki kino istehsalı daim yerin bir yerdə durmur, daim dəyişir. Yəni 20-30 il bundan qabaq kino istehsalı ilə bugünkü istehsalat bir deyil. Yəni sırf təkcə texniki deyil, bir sıra parametrlərinə görə fərqlənir. Və mən yeni bir kino format düşündüm ki, o kino formatla çox böyük büdcəyə əmələ gələn filmləri kiçik büdcə ilə eyni keyfiyyətdə çəkmək mümkün olsun. Proyekt hazırdır, sadəcə olaraq indi burada investor tapa bilmədiyimiz üçün xaricə çıxmağa artıq məcburam. Yəni o 200 filmi 2 ildə, biraz insanlara qəribə səslər, amma 2 ildə 200 film çəkmək istəyirəm. İstəyirəm dünyada ən çox film çəkmiş rejissor kimi yadda qalan. Əgər sir deyilsə, bunun məbləği təxminən nə qədər faiz olaraq oynayır? Yəni, neçəyədir sizə? Həmin proyektin ümumi məbləği 1 milyon 800 min dollardır. 1 milyon 800 min dollara 200 film kimə desəz inanmaz əlbəttə ki. Çünki normalda elə bir film hələ Azərbaycanda 300-400 minə başa gəlir. Söhbət filmdən gedir. O qiymətlərin altında çəkilən standart filmlər əslində kino deyirlər, ola teletamaşadılar. Yəni, kinonun öz qanunları var. Sadəcə kameranı götürüb 2 nəfərin söhbətini çəkmək, hələ kino çəkmək demək deyil. Kinonun öz kinematografik qanunları var. İşıq kölgə prinsipləri və s. bir sıra məsələlər var. Məsələn, bu şeyləri nəzərə alaraq daima çözüm axtarırdım ki, necə eləyim ki, dediyim kanonlar qalsın, amma büdcə aşağı düşsün. Yəni, 200 filmə 1 milyon 700 min dollar. Çox kiçik, çox gülməli rəqəmdir, yəni çox gülməli rəqəmdir. Normalda 200 filmin büdcəsi orta hesabla 600 milyon olmalıdır, yəni təsəvvür edirsiniz. Yəni, bizdə yoxdur elə büdcə açığı. Mən o büdcəni, o proyektin yerinə yetəcəyi ümidi ilə bu günləri xaricdə də araşdırmalarımı aparıram. 1 milyon 700 min dollar qarşılığında 2 il ərzində 200 film ortaya qoymaq istəyirik. Senaryolar çox ağırdır, çox dərindir. Bugün streaming kampaniyaların, Netflix kimi və s. kimi kampaniyaların buna çox böyük ehtiyac var bu filmlərə. Çünki onlar öz abonentlərini saxlamağa məcburdular. Bunların gəlir mənbəyi odur və ona görə də daima səhifə yenilənməlidir, yeni filmlər daxil olmalıdır və s. Mən bu şeylərin hamısını dərindən analiz eləyərək ən maraqlı, yəni insanların statistikaya görə dünyada hansı janra və hansı tip ssenarilərə üstünlük verdiklərini, reytinglərini aşkar eləyib o ssenariləri yazmışam. Bugün əlimdə 600 ssenarim var ingiliscə. Biri də zəif deyil. Çünki hədəf böyüyüdü, bunu eləyəcəm məsələsi idi. Araşdıraraq eləmişəm, məsələ budur yəni. Hədəf budur yəni, ən kinoda, belə deyim, dünyada kino sahəsində yenilik etmiş və dünyada hamıdan çox kino çəkmiş rejissor kimi yadda qalmaq istəyir. Emin müəllim, təxmini biz hiss etdik ki, sizin çıxışınız dünya bazarı üçündür. Dünyada kütləvi izləyicilər çox olduğuna görə Azərbaycanın mədəniyyətini dünyada tanıtdırmaq üçündür. Əlbəttə ki, yəni həm Azərbaycanın mədəniyyətini, həm düzdür, mən müstəqil filmlərdə çəkirəm. Azərbaycanın heç bir aidiyyatı olmayan filmlərlə var. Məsələn, ssenarilərimin içində Londonda baş verən hadisə var. Yəni, təsəvvür edin ki, bir yazıçıdır, roman yazır deyə elə özümüzün də bir neçə rus dilində düzdür yazsalar da məşhur yazıçılarımız var ki, hadisələrin hamısı Azərbaycanda baş vermir ki orada. Londonda, Moskvada və s. yerlərdə, məkanlarda baş verən hadisələr qələmə alırlar.
Mən də elə, mənim də elə ssenarilərim var ki, orada hadisələrin Azərbaycanda heç bir aidiyyatı yoxdur. Amma əlbəttə ki, mən də öz tarixi filmlərimizdə çəkməyi çox istərdim. Yəni, bunu eləyə biləcəyimə çox əminəm. Yəni, məsələ, düzdür, Azərbaycan bir sıra böyük yəni, dövlət kino kompaniyaları da var. Məsələ, Azər filmin özü yəni, kiçik bir məhsə deyil, böyük bir məhsə, gigant bir məhsədir. Təkcə məhsələ oynamır da, yəni, vision, ingilisdə demişə, vision çox önəmlidir. Yəni, baxış bucağı çox önəmlidir. Məsələ, mən ən böyük arzum Əmir Teymur haqqında film çəkməkdir, ssenarim də hazırdır. Özbəkistan da təklif eləmək istəyirdim. Ona amma ingiliscə. Yəni o film, bu filmləri nə bilim Şah İsmayıl Xətai haqqında, Əmir Teymur haqqında bu filmləri Azərbaycanda çəkməyin mənasını görmürəm, bilirsiniz? Yəni sən Azərbaycanlı yəni Şah İsmayıl Xətai niyə tanıtmaq istəyirsən ki, Şah İsmayıl Xətai Azərbaycanlı bilmir bəyəm Şah İsmayıl Xətai kimdir? Bunu ingiliscə çəkmək lazımdır ki, dünya görsün də. Yəni niyə görə Hollywood məsələn deyək öz qəhrəmanlarını ingiliscə çəkir? Qardaş, o ingilis dili dünyanın dilidir də. O Azərbaycanda çəkməyəcək ki onu. Ona görə məsələn mən tarixi filmlərimizin ssenarilərinin hamısını ingiliscə yazmışam. Məsələn Əmir Teymur haqqında 4 saatlıq filmim var. Bir filmdə 4 saat gedir. Bütün həyatı boyu. Yəni Hindistan səfərinə qədər. Yəni çox böyük bir ssenaridir. Mən Özbəkistanlı bir iş adamı ilə haqqında danışmışdım. Sonradan imtina elədilər. Büdcə böyük idi. Amma yenə də o hələ arzu ilə yaşayıram ki, olacaq. Azərbaycanda son zamanlar biz izləyirik komediya filmləri. Komediya filmlərinə də ortalama 100 min manat məbləğ gedir. Eyni məbləğ başqa filmlər əgər çəkilsə, təbii ki, uğursuz olar. Buna lazımdır daha, deyim belə, maliyyət baxımından daha çox məbləğ tələb edir ki, uğurlu olsun. Siz bu haqda nə deyə bilərsiniz? Bilirsiniz, filmi elə büdcə ilə də ölçmək olmur. Bu baxır prosesə. Yəni, standart kino istehsalı prosesində əlbəttə 100 min manat gülməli rəqəmdir, gülməli. Hətta bir zarafat danışım sizə. Yaxın dostlardan biri üstümə ssenari ilə gəlmişdi. Əmin, Şuşanın alınması ilə bağlı gözəl bir ssenari yazmışam. Dedim, nə gözəl, çox möhtəşəm. Gəl bunu çəkək. Dedim, büdcə var. Dedi, bir dənə qardaş var, dedi, Azərbaycanı sevirəm, 100 min manat verəm, dəli sənsin. O filmin bir dəqiqəsini 100 minə çəkmək olar, hə, bir dəqiqəsini. Təsəvvür elə, 1 hektar, 2 hektar, 3 hektarlıq bir ərazidir. Hə, 2 dənə, 2 ordu bir bu yandan, bir o yandan üzbəüz gəlirlər. Sən də gözəl bir ümumi plan çəkmək istəyirsən. Orada elə bir günlük işığın sərfiyyatı 4-5 min manatı keçir. Yəni, sən neyin yemək istəyirsən, o 100 min ailə filmi çəkmək olar, mümkün deyil. Amma o dediyim mexanizm ki var, yeni kino istehsalı mexanizmi, tam fərqli bir şeydir. Onu əlbəttə sirrini açıqlamayacağam, çünki özümündür. Hə, onunla kino istehsalının qiymətini bir-birə ona azaltmaq olur miqyasda. Səbəbləri var, niyə? Çünki orada çox dərindən düşünülmüş, tamamilə fərqli bir yanaşma var. Söhbət yenə də natural film çəkilişindən gedir, ay bu qrafikadır falan. Xeyr, mən ümumiyyətlə qrafikadan zəhləm gedir. Yəni, qrafiya heç bir filmlərdə də qrafika heç vaxt olmayacaq. Əgər deyək ki, Əmir Teymurun Hindistan səfərini çəkilik, hə? Məsələn, o məbəd lazımdır, məbəd qurulacaq. Lazımdır qrafika. Mən xoşum gəlmir qrafika ilə film işləməkdən. Hər şey natural olmalıdır. Hətta filmdə atəşləri də qrafika ilə eləməkdən xoşum gəlmir. Yəni, nə lazımdır ki? Qrafika gözəlliyi öldürür. Natura ən vacib şeydir. Mən heç bir filmdə, düzdür, indiyə qədər bir böyük filmim var. Mən filmdə heç vaxt qrafika işlətməmişəm, heç vaxt. Yəni, qrafika, o film, filmi söyməkdir o. Yəni, kinematografiyanı söyməkdir. Nağıllar elə çəkildilər adətən Hollywoodda. Belə. Çox gözəl. Bir də rəssamlıq və üstəgəl maket gördük sizin. Nə maket istəyirsən? Hə. Onlara maraq necə yarandı, həvəsiz necə başladı? Yox, yəni uşaqlıqdan mən əlinə nəsə düzəltməyə həmişə üstünlük vermişəm. Məsələn, öz gitaramı özüm düzəltmişəm. Sonra 16 yaşım oldu evimizin parketini mən vurmuşdum. Yəni, bu əl qabiliyyəti, bu beynin işidir əslində. Kim ki deyir, gözəl əl qabiliyyəti var. Əl, o özü qədər yanlış bir şey yoxdur. Əl heç nə eləmir. Hər şey beyin eləyir. Yəni o beyində baş verir proses. Sən yaxşı rəssamsansa o beyində baş verən prosesdir. Əldə yox. Yəni rəssamlığa marağım həmişə olub uşaqlıqdan. Get-gedə də inkişaf etdirmişəm. Demirəm super bir rəssamam. Yox, amma çəkirəm. Durmadan 400-ə yaxın işim var.
belə o ki qaldı maket düzəltməyə. Maketi də film üçün istehsal edirəm. Mən ümumiyyətlə miniatürdə film çəkməyi xoşlayıram. Miqyası 1-ə 24 kiçildib. Məsələn, tam böyük bir şəhəri çəkirsən, o şəhəri çəkməyə şansın yoxdursa, onun miniatürünü düzəldib çəkmək olur. İşıq kölgə prinsipləri, yəni işığı düzgün qursan, düzgün miqyası düz versən, kamera heç vaxt görmür ki, o kiçik maştab miqyasdır, yoxsa böyük maştabdır. Deyək ki, qız qalasını çəkirik. Qız qalası 1 metr boyda oldu və yaxud da 8 metr oldu. Onun kimi nə dəxli var? Kamera onun üstünə yazılmıb ki, 8 metrdir. Düzgün ornamental bütün detalları hamısı yerində olsa, kamera onu düzgün maştabı, miqyası düzgün verəndən sonra kamera demir ki sənə, qardaş o iqruşqaydı orada, yani oyuncağıydı, xeyr. Elə şey yoxdur. Bütün dünya belə işləyir. Sadəcə o bizdə gözəl miniatür düzəldənlər azdır. Onu məcbur olub özüm düzəldirəm. İndi bir filmimiz var, orada çox əcaib bir ev quruluşu var. Onu, o evi tikməkdə, o evi miniatürünü düzəltdik. Yəni 1-ə 24 kiçildirmiş formada. Yəni kiçik bir kənd olacaq, həmin o ev orada dayanacaq. O bir maketdir yəni. Bir də özünüzlə bağlı soruşmaq istərdim. Sizdə gözəl bir enerji, motivasiya, həmişə onu görmüşəm. O nə ilə bağlıdır? Qida ilə bağlıdır, idma ilə bağlıdır, ruh amma? Heç nə ilə bağlı deyil, o xasiyyətdir. Xasiyyətdir. Bəli, əlbəttə ki. İstəyirsən, o qida ilə necə bağlı ola bilər ki? İnsan ac da qalsa, yəni o həmin xasiyyət onda var yəni. O tipdir də, tipajdır. Yəni hər biri. Mən onsuz da insanları yalnız tiplərə bölürəm. Hətta tələbələrimi tiplərə bölürəm. Adam gələn kimi bir gün, iki gün tipini tutan kimi bilirəm ki, onunla belə yox. Bu istiqamətdən işləmək lazımdır. Yəni insandan hər insan eyni ola bilməz axı. Yəni insanları tipi fərqləndirir. Tip insanları bir-birindən fərqləndirir. Tipaj. Yəni ona görə bu siz dediyiniz o məsələ yalnız xasiyyət formasıdır. Mən çox adam deyir, yəni niyə bu qədər özünü öldürürsən də? Yəni 480 romanım var, yazmışam. Bu qədər ssenari, yəni 25 dənə dil, musiqi yaz. Uşaqlar, məsələn, Azərbaycanda uşaq musiqisi yoxdur. 750 dənə uşaq mahnısının üzərində işləyirəm. Qoy bizdə də olsun. Da uşaqlar yeni il keçirdəndə məcburdur rus dilində uşaq mahnısı qoy. Niyə? Səbəb nədir? Mən rusam. Niyə mənim övladım rus dilində uşaq mahnısına qulaq asmalı? Bəs Azərbaycan sənə Hətıq-tıq xanıma qulaq assın? Xeyr. Olmaz axı. Yəni ona görə məcburi qələmdən tutmuş kitabı aid uşaq mahnıları yazıram. 700-800-ə yaxın mahnı olacaq. Üzərində iş gedir. Yəni bilirsiniz, bunun hamısının səbəbi yalnız özünə etibar etmək sindromudur. Demirəm yaxşı bir şeydir. Pis şey də deyil, amma heç yaxşı şey də deyil. Ümumiyyətlə, dünyada özünüz haqda, indi hamımız bir gün ölüb gedəcəyik, köçəcəyik bu dünyadan. İxtira üçün görürəm ki, çox həvəslisiniz. Hə, ixtira üçün. İxtiranı nə dərəcədə dəyərləndirirsiniz? Hansı ixtiranı? Yəni ki, istənilən bir alim bir ixtira edir. Ya, ixtiralar olmasaydı bugünə gəlib çıxmazdıq axı. Yəni, bu dünya insan böyük məxluqdur. İnsan, mənim üçün insan dəyəri çox böyükdür dünyada. Yəni, ixtiralar olmasaydı biz bugünə gəlib çıxmazdıq, yəqin yenə də mağaralarda yaşayırdıq. Yəni, şuur inkişaf elədikcə, ev təkamül prosesi getdikcə insan gör haralara gəlib çıxıb. Yəni, biz 2000 il bundan qabaq ki, insanlar deyilik, 3000 il bundan qabaq ki, insanlar deyilik. Düzdür, insan yaşını heç kim bilmir. Yəni, mən o deyilən yaşlara inanmıram. Amma hər halda bu təkamül lazım idi ki, biz bugünə gəlib çıxmışıq da. Vaxt var idi, bu kameralar yox idi ki, məsələn, kino çəkməyə. Amma indi var. Vaxt var idi, plonkaya çəkirdilər, lentə. Düzdür, onunla işləmək çox çətindir. Lentlə kino çəkmək çox çətindir, çox. Çox böyük əziyyətdir. Mən deyirdim, heç vaxt lentə əvəz eləməyəcək kameralar. Amma bugün digital kameralar var ki, lentdən də gözəl çəkir. Düzdür, mənlə çox rejissorlar razılaşmayacaq. Klassik yanaşan insanlar, konservantlar ki, yox, nə danışsan, plonkanın yerinə heç nə vermir, yalan söhbətdir. Digital kameralar var ki, 8K, 11K çəkən kameralar var ki, çox gözəl də çəkir. Bugünkü qonağımız Emin müəllim oldu. Çox şad olduq, çox gözəl məsələlərə toxunduq. Əziz izləyicilər, çox sağ ol. Mən Sadiqov Dilavər. İzləyin, növbəti layihələrimiz olacaqdır. Var olun.